Neftçi Rəvanovunda mən bir çoxlar dedi gözlənilməz nəticə saytlarda. Amma mən bu nəticəni gözlənilməz nəticə hesab eləmirəm. Çünki Neftçi bu dəqiqə ideal bir komanda deyil. Neftçi bu dəqiqə sıradan bir komandadır, adi bir komandadır. Yəni Neftçinin son çempionatlarda bu çempionat ərzində göstərdiyi oyunlar göstərir ki, Neftçi də artıq adi komandalarının birinə çevrilib. Ona görə Neftçinin Rəvana uduzmağı böyük sensasiya olmamalıdır. Çünki rəqibdə biz hörmətlə yanaşmalıyıq. Baş, necə ola bilər ki? Nasıl mən Neftçini unutmaq olmazdım ki belə bir durumda? Yəni gözlənilməz nəticə hesab etmək olmaz. Heç bir gözlənilməz nəticə yoxdur Neftçinin Rəvana uduzmasında. Əslində mənim üçün ən gözlənilməz böyük sensasiya bir tur əvvəl Sumqayda Neftçi uduzması idi. Mən tamamilə əmin idim ki, oyun komponentlərinə, futbolçuların məşqçi işinə, komandanın real durumuna nəzər salarkən, təhlillərkən mən tamamilə əmin idim ki, Sumqayıt Neftçini asanlıqla qalib gəlməlidir. Amma oyundan qabaq söz-söhbət yayıldı ki, Sumqayıt Afvan baş katibi Elxan Məmmədovun göstərişi ilə oyunu bilərəkdən Neftçiyə verəcək. Və çox təəssüf ki, Sumqayıt uduzdu və mən iddia eləmirəm Sumqayıt oyunu bilərəkdən verdi. Amma gol epizodlarına baxanda mənim şübhələnməyə tam haqqım var. Çünki Sumqayıtın qapçısının, cərimə meydançasının belə deyək də, şimal buzlu okyan tərəfinə gedib orada futbolçunun ayağına getməsi, penalti yaratması. Bunlar hamısı şübhəli məqamlar idi. Mən bunu şübhələnməyə tam haqqım var. Amma yenə də şübhələnməzdim Neftçi gəlib Rəvanı qalib gəlsəydi. Fikirləşərdim ki, artıq Neftçi böhran həddindən çıxıb, yüksəliş yolunu tutub, Sumqayıda qalib gəlib, indi də Rəvana qalib gəlir. Yəni bu Sumqayıd oyundakı qələbə Neftçidə ruh yüksəkliyi yaratmalı idi və gəlib hələ qələbəsi olmayan, hələ çempionatda hamıya məğlub olan Rəvana qalib gəlməli idi. Amma Neftçi bu oyunda nəinki qalib gəldi, hətta məğlub oldu. Bu onu göstərdi ki, Neftçinin qələbəsi komanda ruhunun qələbəsi deyildi. Və həmin oyundan qabaq da biz yazmışdıq ki, əgər Sumqayıt bilərəkdən uduzacaqsa Neftçiyə, yadınızda da həmin oyunda artıq Sumqayıt yüksəliş dövründədir. Samir Abbasov gəlir. Və Sumqayıtı sağaltmaq mümkün olmayacaq. Bizim səhv eləmirəmsə komandada afişa üçün yazının başlığı belə idi. Baş katib sağalmış komandanı xəstəyə qurban verəcəkmi? Xəstə Neftçi idi. Və təəssüf ki, qurban verildi və nəticəsi nə oldu? Sumqayıt zirə ilə oyunda məğlub oldu. Psixoloji cəhətdən artıq sınıb Sumqayıtın futbolçuları. Ona görə də Neftçinin Rəvana uduzması mənim üçün heç bir sensasiya doğurmur. Mənim üçün sensasiya Sumqayıtın Neftçiyə uduzmasıdır və Neftçini indi hamı uda bilər. Neftçidəki idarə etmə sistemi o həddədir ki, Neftçi gəlib, yadınızda siz xatırlayırsınız Hans Jürgen Gedenin dönəmi Neftçini. Həmin vaxtda Neftçinin idarə etmə sistemi Afvan baş katibi İlxan Məmmədovun əlində idi. Və İlxan Məmmədov yenə də öz bacarığını, fitri istedadını, futbola baxışını, futbol bilini tamamilə ortaya qoyub Avroliqan qrupunda olmuş bir komandanı yenə gətirdi, həmin CD-nin komandası səviyyəsinə saldı. Yəqin ki, o Neftçini inkişaf elətdirmək istəmirdi. Onun qarşısında bir məqsəd olub İlxan Məmmədovun. Görün, mən tutaq ki, bu komandanı, üst səviyyədə olan komandanı gətirib yenə də alt səviyyəyə sala bilərəmmi? Və bu adama mən buradan deyirəm ki, əhsən, siz həqiqətən də bunu bacarırsınız. Gözəl bacarırsınız və bugün həmin Neftçi, Hans Jürgen Gedenin dövründəki Neftçidir. Ondan qətiyyən fərqlənmir, ondan da bir qədər aşağıdır və mənim sadəcə orada bir nəfərə heyfim gəlir, o da Samir Əliyevdir. Samir Əliyevi mən həqiqətən də yaxşı mütəxəssis ola biləcəyinə ümid edirdim. İnsan açıqlamalarından mən fikir verirəm ki, Samir Əliyev sözü deməyə bacaran insandır, söz deyə bilir. Amma gərək o bütün Neftçidə baş verən hadisələri görəydi və imkan verməyidi ki, onu qurban versinlər. 2-3 turdan sonra Samir hər şeyi yükləyəcəklər Samir Əliyevin boynuna. Bax, bunu sizə deyirəm burada. Deyəcəklər, bütün günahlar bu məşqçi deyilmiş. Artıq ilkin açıqlamalar gəlir klubdan. Müşahidə Şurasının üzvü bugünlər Əsgər Abdullayev açıqlama verib ki, komanda əgər məğlub olursa, deməli, komanda hazır deyil. Komanda hazır deyilsə, deməli, Samir Əliyev məşqçi deyil. Bu artıq Əsgər Abdullayev səviyyəsinə gəlibsə, yavaş-yavaş qalxacaq Çingiz Abdullayev, Əvəli Qasımov, Elnur Məmmədov səviyyəsinə və Samir Əliyevi bir onlar müştəyəcəklər hər şeyin boyunca. Necə dəyərləndirsiniz? Klub nümayəndələrə bildirmişdi ki, Neftçidə seleksiya işləri çox yaxşı aparılır. Görürsünüz, gətirdiyi futbolçulardan tamamilə görünür. Onların yüksək səviyyəsi, mən sizə deyirəm, onların yüksək səviyyəsi Hans Jürgen Gedenin futbol biliyinə əsaslanır. Onların Elxan Məmmədovun futbol düşüncəsi, fəlsəfəsi Bert Fox'un futbol fəlsəfəsidir. Buradan oyuna fərqlənmir. O adam 6 ildən, 7 ildən sonra qayıdır, deyir ki, Prasneskin rəhbərliyi altında Azərbaycan millisi 4 oyunda uduzmayandan sonra adam qayıdır, deyir ki, biz gərək vaxtında Fox'u göndəriydik. Təsəvvür etsən, Azərbaycan idman mətbuatı 6 il əvvəl
Uels ile Bakıda keçirilən oyundan sonra 0-1 hesabı ilə biz məğlub olduq. Həmin oyundan sonra biz Fox'un mətbuat konferansını baykot elədik və Azərbaycan İdman mətbuatı bəyan elədi ki, bu məşqçini göndərmək lazımdır. Azərbaycan futboluna, Azərbaycan futboluna ayrılan pulu xərcləməyə ehtiyac yoxdur bu məşqçiyə. 6 il İlxan Məmmədov hər vəslə Bert Fox'u millədə saxladı. 6 ildə hər ildə 10 milyon pul getdi. Almanların təkcə məvacibinə 10 milyon. Bizim 60 milyonumuz eləcə yoxa çıxdı, əridildi. Və 6 ildən sonra bu adam ayrıldı ki, ayrıldı ki, Bert Fox'u vaxtında göndərmək lazım idi. Bizim futbola bu adam başçılıq eləyir. Babəş müəllim də deyir ki, Azərbaycanda futbol niyə yoxdur? Azərbaycanda futbol ona görə yoxdur ki, Azərbaycan futbolunda Rövnəq Abdullayev var, onun İlxan Məmmədov kimi kadrı var. Təkcə məsələ Ramin Musayev də deyil Babəş